bugün fəxrlə deyə bilərik ki, biz Azərbaycanlıyıq. Çünki alnımıza 30 il bundan öncə düşmüş qara ləkəni öz qanları bahasına yiğit və qəhrəman əskərlərimiz götürdülər. Canlarını heçə sayaraq vətənini qoruyan əskərlərimizlə fəxr edirik. Kanalımıza göndərilən videoda da cəsarətli əskərlərimizdən birinin doğum günüdür və onun döyüş yoldaşları onun doğum gününü Xocavənd rayonunda qeyd edirlər. Nə tarix, nə də bizlər sizin kimi qəhrəman oğullarımızı unutmayacağıq. Biz də öz qəhrəman əskərimizi doğum günü münasibətilə təbrik edirik və həmin görüntüləri sizlərə təqdim edirik. Salam olsun Azərbaycan xalqına, salam olsun Azərbaycan əskərinə. Xocavənddən hamımızı salamlayırıq. Buradan Tural Gəncəliyə salam göndərirəm. Onun mahnılarını burada oxuyuruq. İmkandır, yəni biz 5 dəqiqə vaxtımız var, bir dənə onun mahnısından oxumaq istəyərdik. Gahi boyu uzun, gahi bəstəyəm. Müğənniyəm, sinəmdə şikəstəyəm. Ağrıyım, ağrı tapıb indi xəstəyəm. Dərdimi dərmanla görən ağlasın. Ürəyim ağrı tapıb indi xəstəyəm. Dərdimi dərmanla görən ağlasın. Ağlasın gülü güldanda görən, canı cananda görən, məni zindanda görən ağlasın. Ağlasın gülü güldanda görən, canı cananda görən, məni zindanda görən ağlasın.